Raziana bitkisi bir ədviyyat kimi qədimlərdən istifadə edilir. Aşağı kalorili, doyurucu bir tərəvəz olan raziana həzm sisteminin də dostu kimi tanınır. Amma faydaları bununla bitmir. Medisina az sizə raziananın faydalarını təqdim edir. Mədə qazı və gəyirmə problemlərini aradan qaldırır. Spazmı yox edir, əsasən də raziana toxumu kolik və bağırsaq sancılarını aradan qaldırır. Qadın hormonu olan estrogen kimi davranan bir bitkidir. Ana südünü artırmaq və aybaşı pozuntusunu qaydaya salmaq üçün istifadə edilir. Tərkibində raziana yağı olan siroplar bəlğəm gətirici xüsusiyyətə malikdir. Boğazı təmizləyir, rahat nəfəs almaq üçün kömək olur. Raziananın tərkibində kalsiumun miqdarı çoxdur. Kalsium yüksək qan təzyiqini normaya salır. Raziana çayı bədəndə su saxlamanı azaldır, metabolizmi sürətləndirir, piylərin əriməsini təmin edir, iştahı normaya salaraq arıqlamağa kömək olur.